Hər vaxtınız xeyir olsun. Deməli, çıxışıma başlamamazdan əvvəl mən ilk növbədə öz partiyamın, Yeni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanımız cənab İlham Əliyevə və Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri cənab bizim Əli Nağıyevə öz dərin təşəkkürümü bildirirəm. Allah sizi var eləsin. Nəyə görə? Ona görə ki, dünəndən bura xalqımız toy bayramı içindədir. Deyir o insan elə yaşamalıdır ki, onun arxasınca ona həmişə rəhmət oxusunlar. Həmişə ona yaxşı sözlər desinlər. Amma Ramiz Mehdiyev haqqında kimsə yaxşı söz deməyi mən inanmıram. Bugün Ramiz Mehdiyev müxtəlif Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə və ən ağırı vətənə xəyanət maddəsi ilə ittiham olunub, ona ev dustaqlığı verilib. Hal-hazırda ev dustaqlığı. Bu niyə? Nəyə görə ev dustaqlığı? Bu insan da getsin 20 nəfərlik, 30 nəfərlik, 10 nəfərlik, 15 nəfərlik dustaqlarla bir yerdə olmalı idi. Yəni, nə 90 yaşı var, 80 yaşı var, buna hörmət olunmalıdır. O qədər 70-80 yaşında insanlar var ki, onlara hörmət olunmur. Ramiz Mehdiyevə nə hörmət olunacaqdır ki? Və Ramiz Mehdiyev haqqında ilk dəfə mən küçələrə çıxıb yürüyüş eləyəndə deyirdilər, hə, nə danışdın, Ramiz Mehdiyev yaxşı adamdır, Ramiz Mehdiyevi sən tutduracaq, onun haqqında mənfi fikirlər söyləmə. Mən görürdüm bunları. Bu xəyanətkardır. Bu insan Azərbaycan elmini, Azərbaycan təhsilini bərbad günə qoydu Misir Mərdanovla birlikdə. Və bu gün Misir Mərdanov, gör, siz təsəvvür eləyin ki, gör insan nə dərəcədə belə cəld olar ki, eşitdi ki, Misir Mərdanov, Ramiz Mehdiyev tutublar. Həmin dəqiqə səhəri, bəlkə də televiziyalar açılmamışdı, Misir Mərdanov müsahibə verirdi ki, hə, bu tutulmalıdır, nə bilim nə. Sənin soğan yeməmisən için niyə göynəyir, ay Misir Mərdanov? Başqa sən də get o biri ziyalılar kimi. Get işi ilə, gücü ilə ol. Ay sən prezidentliyə özünü namizəd soxurdun. Sən Ramiz Mehdiyevin vuran tutan əlisən. Abil Məhərrəmov yadınıza gəlir, toyda onun məclisinin başında oturub da Ramiz Mehdiyev tərifləyən adam olubdur. Siz nədən danışırsınız? Xalq bunları bilir. Dövlət Təhlükəsizlik Xidməti bunları bilir. Siz Mehriban Əliyevanın haqqında təhqiramiz ifadələr işlədən adamlardan biri olmusunuz. Ay Misir Mərdanov. Siz Ramiz Mehdiyevə Ramiz Ənvərov işləyirdiniz. İndi nə oldu birdən-birə? Ramiz Mehdiyev vurulan kimi, qardaş, gəldi başladı Mehdiyev haqqında ağzına gələndə. Nə olub indi kim niyə danışmırdın? Sənin nə qədər sifətin olar Misir Mərdanov? Sizdən çox xahiş eləyirəm. Ağsaqqal kimi indi 5-10 nəfər sənin ağsaqqal bilir. Otur yerində. Otur yerində necə ki tutulmamısan. Bu nə deməkdir? Bu nə biabırçılıqdır? Misir Mərdanov sırazı çıxır Ramiz Mehdiyev deyərdin də, vəzifədə olanda niyə demirdin? Dilini soxmuşdun haranasa. Deyərdin də Misir Mərdanov. Adamı yandırma. Yəni. İndi cəmaət tutulubdur, sən başlamısan o 18 sifət göstərməyə. Əli İnsanov tutuldu, yenə başladın 18 sifət göstərməyə. Sənin dostun muydu? Yəni belə şeylər sən bu xalqın təhsilini məhv eləyən, bu xalqın mədəniyyətini məhv eləyən insanlardan biri sənsən. Bu xalqa xəyanət eləyən insanlardan, bəlkə də Ramiz Mehdiyevdən birincisi sənsən. Bəsdir də, bu nə biabırçılıqdır, nədir, nə həngamədir. Siz 20 min saxta diplom verən insan bugün əlini qolunu sallayıb gəlib Ramiz Mehdiyev haqqında danışır. Ramiz Mehdiyevin böyründə oturan sən deyildin, ay Misir Mərdanov. Mənim sözüm sizə deyir. Sən və sənin kimlər bugün Azərbaycanı bugünə qoyubdur, Misir Mərdanov. Biz yaltağın əlində qalmışıq, Misir Mərdanov. Biz xəyanətkarın əlində qalmışıq, Misir Mərdanov. Bu nə deməkdir? Sən cəmaətin evini əlindən aldırmısan, utanmırsan, cəmaətin evini əlindən aldırmısan. Çıx dögünən də Mehriban Əliyeva haqqında dediklərin o əxlaqsız ifadələri. Çıx prezident haqqında dediyin ifadələri deginən də. Bugün Ramiz Mehdiyevi sən qınayırsan. Səhər ondan da pis günə düşəcəksən Misir Mərdanov. Sənin rüşvət alan bir insanlardan biri də sən idin. Qardaş özünü elə aparırsan ki, elə bir rüşvət nə olduğunu sən bilmirsən. Elə bil sənin evladların rüşvətlə böyüməyiblər. Biz sizi tanıyırıq da. Nəyə lazımdır Misir Mərdanov? Sən cəmaətin get evini qaytar. Bu sənin işin budur. Sən banklarla birləşmisən, vətəndaşların evlərini əllə almısan. Bu Unibank bu kimindir? Misir Mərdanov. Ramiz Mehdiyevin təkidi ilə, Ramiz Mehdiyevin sözdə əmri ilə oturub duran adamlardan biri sən olmusan axı. Nəyə lazımdır indi bugün başlayırsınız Ramiz Mehdiyev haqqında deməyə? Hardaydın? Bu vaxta kimi niyə demirdin ay Misir Mərdanov? Və eyni zamanda sənin ətrafın hardadır? Sən o ətrafın var idi. Onlar hardadılar? Qoy çıxsınlar da söylə. Onların hamısını çıxardacağıq. Narahat olmayın. Bu gün elə xəyanətkarın ən böyüyü sizsiniz. Və bu xalqı bu günə salan sizsiniz. Azərbaycan təhsilinin bazası məhv olubsa, onun üstündə nə qədər istəyirsən, təhsilində nə qədər yenilik eləyirsən elə o məhv olacaqdır. Və peşəkar bir təhsil işçisi kimi siz Azərbaycan təhsilini məhv eləmisiniz. Saxtakarlığı Azərbaycana siz gətirmisiniz. Rüşvətxorluğu siz gətirmisiniz. Korrupsiyanı siz gətirmisiniz. Qanunsuzluğu siz gətirmisiniz. Ədalətsizliyi siz gətirmisiniz Misir Mərdanov. Bu gün ölkə rəhbərinin kim təhqir eləyirsə, sizin o qanunsuzluğunuzun sayəsində ölkə rəhbəri təhqir olunur. Mən elə bilirdim ki, prezidentin bunlardan xəbəri var. Sən demə heç bir xəbəri zad yox imiş. Çünki Ali Baş Komandan hər dəqiqə bildiyi məsələyə, qanunsuzluqlara reaksiya verir və dərhal o məsələ həllini tapır. Bugün sizə görə Azərbaycan xalqı zülüm çəkir. Sizə görə köçkünlər zülüm çəkir. Sizə görə qaçqınlar zülüm çəkir. Və bunların hamısına son qoymaq lazımdır. Xəyanətkarın ilə böyüyü Ramiz Mehdiyevin ətrafıdır. Onların içində Misir Mərdanov, siz də varsınız. Və mən şu tezliklə deyirəm ki, siz haqqa, dinə, imana gələsiniz. Ramiz Mehdiyev kimi özünüzü qürurlu tutub belə, mən heç nə üzr istəmərəm. Sən prezidentdən üzr istəməlisən. Sən əməllərinə görə cavab verməlisən. Bax, Misir Mərdanov, Ramiz Mehdiyevin xəyanət əməllərindən səndə də şübhələr var, toxumlar var. Çünki xəyanətkarın böyüyü sənsən. Ona görə sən Azərbaycan gəncliyinə balta çalmısan. Sən Azərbaycan gəncliyinin məhv eləmisən. Sənin Azərbaycan gəncliyinə vurduğun o yaralar Tərtər hadisələrindən qat-qat pis yaralardır. Tərtər hadisələrini bir tər soğuşturmaq olur, amma elmi soğuşturmaq olmur. Siz təhsili soğuşturmaq olmur. Nəysə, Misir Mərdanov, sizdən xahiş eləyirəm, yenə də prezidentdən üzr istə. Neçə ki gec deyil, üzr istə. Neçə ki etiraf elə. Və sənin onun ailəsi haqqında söylədiklərin, sənin bu xalqa vurduğun zərbələr bəs qədərdir. Və eyni zamanda trollarına tapşır ha, səni o tərifləyən Misir müəllim yaxşı kişidir. Onlara tapşır yenə. O sosial şəbəkələrdə sənin haqqında müsbət yazmaqla sən canın qutaran deyilsən. Onlara da tapşır yenə ki, ağıllı olsunlar.